Fə inni qaribun. De ki, mən onlara yaxınam. Onların bütün vəziyyətindən xəbərdaram. Keçirtdiyi bütün hisslərin onların qəlbində və ruhundakı təsirlərini bilirəm. Bu qədər yaxınam. Yəni elə bir şey ola bilməz ki, insan üçün insan onu yaşasın, Xaliq nəuzubillah bilməmiş olsun. Bu mümkün olan bir şey deyil. Biz belə bir Allaha iman gətirməmişik. Bizim iman gətirdiyimiz tək və şəriksiz olan Allah insanları boşuna yaratmayan, bütün canlıları, bütün aləmi boşuna və əbəs yaratmayan, ölümdən sonra əbədiyyətə qoşan və beləliklə yüzlərlə hikmətlərin xaliqini biz belə inanmamışıq ki, insan bir şeyi yaşasın, duysun, qəlbində keçirsin, amma Allah nəuzubillah bundan xəbərdar olmasın və ya onun üçün bir yol qoymasın. Fə inni qaribun, mən yaxınam onlara, belə deyərsən.